Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev martın 12-sində Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Bakının Sabunçu rayonunda yeni inşa olunan en sayılı hərbi hissəsinin açılışında iştirak edib. Redaktor Nöqtaz xəbər verir ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevə raport verib. Dövlətimizin başçısı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Azərbaycanda son günlərdə koronavirusa yoluxanların sayının sürətlə artması karantin rejimini yenidən sərtləşdirə bilər. Redaktor Nöqtazın məlumatına görə rayonlara gediş gəlişində bağlanacağı haqda məlumatlar yayılıb. Milli Məclisin deputatı Azər Badamov redaktor Nöqtazı açıqlamasında bildirib ki, son günlərin yoluxma dinamikası artımla müşahidə olunur və bu səbəbdən operativ qərargahın yeni adımlar atılması zəruridir. İnsanların sağlamlığı dövlətimiz üçün hər şeydən vacibdir. Bir daha qapanmalara üst tutmalı olacağıq. Hər şey öz əlimizdədir. Əgər biz pandemiya tələblərinə məsuliyyətlə yanaşsaq, yoluxma sayı artmaz. Çalışmalıyıq ki, hər yerdə tibbi maskadan istifadə edək. İnsanlarla aramızda məsafə saxlayaq. Koronavirus bitməyib, bu xəstəlik fürsət axtarır ki, bizi yaxalasın. Özümüzü qorumasaq, yoluxma yenidən çoxalacaq və qapanmalar aktuallaşacaq. Mənim düşüncəm odur ki, insanlar qaydalara riayət etsinlər. Qaydaların sərtləşdirilməsi həm insanlar, həm də dövlətimiz üçün əlavə yükdür. Azərbaycanda keçirilməsi planlaşdırılan təlimlər regionda sabitliyə və təhlükəsizliyə risklər yaratmır. Milli Nöqtaz APA-ya istinadən xəbər verir ki, bunun Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi briefingdə erməni jurnalistin martın 15-də Azərbaycanda keçirilməsi planlaşdırılan hərbi təlimlərin Qarabağla bağlı üçtərəfli bəyanatın icrasına təhlükə yaratması ilə bağlı sualına cavabında bildirib. Hərbi təlimlər adətən bütün Cənubi Qafqaz ölkələri tərəfindən keçirilir. Bu təlimlər müntəzəm əsasda keçirilir və müvafiq məlumatlar maraqlı tərəflərə vaxtında çatdırılır. Bizdə olan məlumatlara görə Azərbaycandakı hərbi təlimlər planlı xarakter daşıyır və qoşunların döyüş hazırlığının yüksəldilməsinə istiqamətlənib. Təlimlər regionda sabitliyə və təhlükəsizliyə risklər yaratmır, deyə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Qeyd edək ki, Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiqlədiyi plana əsasən martın 15-dən Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə əməliyyat taktiki təlimləri keçiriləcək. Müdafiə Nazirinin rəhbərliyi ilə keçiriləcək təlimə 10 min nəfərədək şəxsi heyət, 100 ədək tank və digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım atəş sistemi və mina atanlar, 30 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Dağlıq, meşə və çətin relyefli ərazilərdə keçiriləcək təlimlərdə Vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Martın 18-nədək davam edəcək təlimlərdə qoşunlar terrorçu dəstələr, qruplar üçün, həmçinin qanunsuz silahlı qruplaşmalar ilə mübarizə və antiterror əməliyyatları üzrə tapşırıqları icra edəcək. Qarabağdakı separatçılar arasında narazılıq güclənib. Axar Nöqtaz xəbər verir ki, bu məlumatı Qraparaq qəzeti yayıb. Məlumata görə xüsusilə Aray Kartunyana qarşı narazılıq artıb. Vəziyyət o həddə çatıb ki, Daşnakstun Ədalət və Demokratiya adlı qondarma partiyalar Aray Kartunyanın çağırdığı Genişlənmiş Təhlükəsizlik Şurası iclasına qatılmaqdan imtina ediblər. Onlar Artunyanın apardığı siyasət, kadr dəyişikliklərində narazı olduqlarını bildiriblər. Qeyd edək ki, separatçı terrorçu Aray Kartunyan Azərbaycanın Qarabağ bölgəsində Rus sülh məramlarının məsuliyyət zonasında fəaliyyət göstərməyə çalışır. Bu artım həqiqətən var. Yeni Sabah Nöqtazı açıqlamasında Professor Adil Qeybulla son günlər sosial şəbəkələrdə koronavirusa yoluxan xəstələrin sayının şişirdilməsi ilə bağlı məlumatlara aydınlıq gətirərkən deyib. Onun sözlərinə görə bugün dünyada koronavirusun 3-cü dalğasından söhbət gedir. Birincisi, bunun baş tutub tutmayacağını deyə bilmərik. İkincisi, biz real rəqəmləri də deyə bilmərik, çünki elan olan rəqəmlər test olunan xəstələrə aiddir. Koronavirusa yoluxan xəstələrin sayının şişirdilməsi məsələsinə gəlincə Adil Qeybulla bunun üçün ortada sübut olmalıdır deyə bildirib. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına görə martın 11-də Azərbaycanda koronavirus infeksiyasına 608 yeni yoluxma faktı qeydə alınıb, 128 nəfər sağalaraq evə buraxılıb.
İravanda yaşanan siyasi böhranda Paşinyanın və digərlərinin olduğu kimi Ermənistan prezidenti Armin Sarkisyanın da öz oyun planı var. Milli Nöqtəz xəbər verir ki, bunu ARB24-ün Nə Baş Verir verilişinin müsahibəsində Qafsamın sədir muavini Nazim Cəfərsoy deyib. O bildirib ki, Armin Sarkisyanın bu oyun planı bir neçə istiqamətdə özünü göstərir. Birincisi, Armin Sarkisyan daxildə vətəndaş müharibəsi ilə nəticələnəcək prosesdə özünün hakim mövqeyini qorumağa çalışır. İkincisi, o belə davranaraq, gələcəkdə özü üçün siyasi mövqeyini gücləndirəcək müəyyən səlahiyyətlər əldə etmək fürsəti yaratmağa çalışır. O, nə Paşinyanın, nə də müxalifət hədəfi olmaq istəmir. Üçüncüsü isə prezidentin nə dərəcədə əhəmiyyətli olduğunu göstərərək öz səlahiyyətlərini artıran planları ola bilər. Yəni, özünü tərəfsiz göstərərək prosesdə sudan quru çıxmaq istəyir. Nazim Cəfərsoy onu da qeyd edib ki, Paşinyanın artıq Davutyanın baş qərargah rəisi təyin edilməsi barədə təklifi Ermənistan ordusundakı gərginliyin azaldılması üçün əhəmiyyətlidir. Qarşıdakı dövrdə ki, hadisə baş verəcək. Paşinyan orduda rüşvətxorluqla mübarizə çərçivəsində müəyyən prosesləri icra edəcək. Bəzilərini Davutyan əleyhinə olduğu deyib, işdən çıxaracaq, bəzilərini isə cinayət işi açdıra bilər. Digər tərəfdən isə qərargah rəisinin mövqeyinin azalması istiqamətində addım atacağı da mümkündür. Son günlər Ermənistanda Azərbaycanın yeni hərbi əməliyyatlar aparacağı barədə müzakirələr gedir. Redaktor Nöqtazın məlumatına görə erməni mediası iddia edir ki, bunun üç səbəbi var. Azərbaycan İsraildən 2 milyard dollar məbləğində müasir silahlar almaqla bağlı müqavilə imzalayıb. Azərbaycan ordusu 10 min canlı qüvvə, yüzlərlə hərbi texnika, aviasa və PUA-ların iştirakı ilə antiterror təlimləri keçirəcək. İlham Əliyev Ermənistanın Zəngəzur dəhlizinə mane olmaq cəhdləri haqqında onları buna məcbur edəcək deyib. Məsələ ilə bağlı siyasi ekspert Asif Nərimanlı saytımıza açıqlamasında maraqlı məqamlara toxunub. Onun sözlərinə görə müharibədən sonra Azərbaycanın İsrail ilə silah almaq üçün imzaladığı müqavilə normaldır. İlham Əliyev hələ müharibə vaxtında və sonrakı dövrdə bildirdi ki, daha müasir silahlar əldə etmək lazımdır. Prezidentin Zəngəzur məsələsi ilə bağlı dediyi 10 noyabr üçtərəfli bəyanatında əksini tapıb. Sənəddə dəhlizin açılması məsələsi var. Ermənistan da bunu imzalayıb. Əgər onlar qeyd olunan üçtərəfli razılaşmanı yerinə yetirməsə, buna məcbur etdirmək lazımdır. Bunlardan biri də hərbi əməliyyatdır. Lakin Azərbaycanın mütləq şəkildə bu yola əl atacağını demək olmaz. Hərbi təlimlərə gəldikdə Azərbaycan ordusunun müharibədən sonra ən böyük təlimləridir. Rəsmi açıqlamada qeyd olunub ki, hədəf antiterror qruplaşmaları, digər qanunsuz silahlı qruplara qarşı əməliyyat təlimləridir. Azərbaycan cəmiyyətində də belə fikirlər səslənir ki, bizim ordu Qarabağda Rus sülh məramlarının nəzarət etdiyi ərazilərdə antiterror əməliyyatları keçirəcək. Bu düzgün deyil. Azərbaycan ordusunun gedib Rusiya sülh məramlarının olduğu Xankəndində antiterror əməliyyatları keçirməsi inandırıcı deyil. Azərbaycan dövləti kifayət qədər diplomatik manevrlərə malikdir. Belə bir addım atmaz. Diplomatik masada ölkəmiz tələblərini daha açıq, sərt formada çatdıra bilər.